1992 yılın fevral ayının 17'sinde terkibinde peşekar terrorçuların ve muzlu dövüşçülerin olduğu Ermənistanın silahlı qüvvələri Xocavənd rayonunun Qaradağlı kəndini işğal ederek kənd əhalisini soyqırımına məruz qoydu. İşğal ərəfəsində kənddə cəmi 118 nəfər dinç sakin qalmışdı. Buna baxmayaraq, erməni terror dəstələri Qaradağlı kəndinə nəzarəti ələ keçirmək üçün çoxlu sayda canlı qüvvə və zirehli texnika cəlb etmək məcburiyyətində qaldı. Onlara buna Qaradağlı cəmaatı, onların mübarizəsi vadar etdi. Hər gün atırdılar. Hər gün, hər gecə, hər gün, hər gecə. Yüzdə bir dəfə, bəlkə nə bilim, yoruluydular, nə oluydu, onlar atılmıydı. Cavab verirdiniz ermənilərə. Yox, biz de onlara dağ çəkdik. Hədəf Qaradağlı idi. 1988-ci ildən kənd ermənilərin mühasirəsində idi. 1991-ci ilin sentyabrında Ağdam-Xocavənd avtobusunda törədilmiş terror aktından və həmin ilin noyabrında Qarakənd kəndi üzərində vertolyotun vurulmasından sonra Qaradağlının ətraf dünya ilə əlaqələri tam kəsildi. Amma düşmənin əhatəsində tək-tənha qalmasına baxmayaraq kənd təslim olmadı. İnsanlar öz yuvalarını tərk etmədi. Onlar mübarizəyə başladılar. Onları elədi ki, Martuni Xankəndin yolun dağlarla çəkdilər onlar. Rusların köməyi ilə, o böyük traktorlarla, ta o şey bizim kənddən asfalt yoldan gəlib getməyə onlar başarmadı, hiç gəlib gedə də bilməzdilər. Ancaq dağ yollarla, Ağkət deyilən yer vardı, Heşən deyilən yer vardı, Zavadlıq deyilən, onun üstündən gedib cəmiyyətin yanından düşürdülər. Oradan da Malibəylinin böyründən Xankəndinə gedib gələ bilirdilər. Ona görə də bizim kəndi onlar həmişə hədəfdə saxlayıb ki, bizə məsələn, güya biz onlara zulüm veririk. Bunlar dağlarla gedirlər, oblasta, o İstvana get deyilən Xankəndinə. Onlar bizim kənddən keçəmirdilər. Onlar bizə bir yaxın gələmirdilər. Ermənidən biz qorxmamışıq. Qaradağlı kəndi ermənidən qorxmayıb. Qorxmazlıq, yurduna yuvasına bağlılıq Qaradağlıları qeyri-bərabər qarşı durmaya sövq etdi. Mübarizə pərakəndə deyildi. Kəndin ağsaqqalı, qarasaqqalı yığışıb plan cızdılar. Kim, necə, harda? Kişi də, qadın da, uşaqlar da öz yerini, vəzifəsini, daşıdığı məsuliyyəti bilirdi. Yığışmışıq, məsələn, hər evdə iki kişi karvat qalıb, çörək pişirməyə, mala baxmağa yığılmışıq. Bir qıraq yerdə birinin evinə topalaşmışıq, orada gecələmişik. Gəl, kişilər də hamısı sərhəddə durublar, postlarda durublar. Kəndin ayağında bir post, qəbirsanlıqda biri. Bütün cavanlar, kişilər səfərbər olduq ki, kəndimizi, torpağımızı, elimizi, ovamızı son nöqtəyə qədər qoruyacaq. Düz, noyabr ayında biz məktəbdə idik, xəlvət edirdik, əylə-əylə xəlvət gəlirdik. Ki, oradan snayperlə kənd qortiyanı yiyirdik, onu atırdılar uşaqlara. Balinçada işləyirdi, məktəbdə işləyirdi. Həkimimiz o adil həkim idi, yaxşı baxırdı, məktəb direktoru da yaxşı idi. Uşaqlar o yerə qaldı, məktəbdən gələn Mamiddə hələ onların şəkili elə bil ki, biz qıraq olduğumuza görə hər yerdən, hər şeydən bilmirdik nə olub kətdə. Şəkil çəkən olub, ikisini dedi götürmüşəm, mən sumka atabiz şəkilimi çəkdim, şəkil çəkən pulsuz çəkib verir, çıxı gedib. Kənd öz həyatı ilə yaşayırdı, heç nə dəyişməmişdi. Dəyişən yalnız o idi ki, Qaradağlını əhatə edən dağlarda gecə-gündüz bu həyata, bu torpağa qənim kəsilən dişinə, dırnağına qədər silahlanmış ermənilər dayanmışdı. Hələ Sovet dövründə, 20-ci əsrin 70-ci illərində erməni terrorçuluğunun əsas ideoloqlarından sayılan Zori Balayan da həmin dağlardan Qaradağlıya baxırdı. Amma bunu görən, buna şahid olan kənd cəmaatı o vaxtlar bu baxışların arxasında hansı niyyətlərin dayandığını bilmirdi. Hamı şahid olmuş, amma ürəyimizə elə şey keçirməmişik də. Deyir, Qaradağlıya bax, Qaradağlıya. Bu işi balaca Tiflisi oxşadır. Ona görə bizim kəndin içindən çay keçirdi. Kəndin yarısından az hissəsi kuzeydə idi, çoxu güneydə idi. Onun ortasından böyük bir Xonaşın çayı deyirdilər. O keçir gedirdi. 1992-ci il, fevral ayının 7-si. İşğaldan 10 gün əvvəl.
Qadınları, uşaqları, qocaları çıxardıqdan sonra Qaradağlıda cəmi 118 nəfər qalıb. Aralarında qadınlar da var. Kəndin son günlərində düşmənin 500-600 nəfərlik qoşunu ilə üz-üzə dayanan qüvvə bu idi. İndi deyə bilər ki, bütün dağın başı erməlidir, biz də dərədəyik də, bax beləncəli. Aramız indi 500 metr, 1 kilometr yani dağlarla fərq var idi. Yəni güllərin yuxarıdan adana gəlib çatırdı. Kişi torpağın qoyub qaçmaz. Axın nöqtəsinə kimi, axın nöqtəsinə kimi, fevralın 16-sı, 17-sinə keçən günə kimi biz kəndimizi vermirdik. Heç ermənin də bizə gücü çatmırdı. Aqsaqqallarımızdan tutmuş, uşaqlarımıza qədər. Yəni orada qoca kişilər var idi. Arada 60-65 yaşında. Onlar yenə silahları yerə qoymadılar, axırıcın döyüşdülər. Silah ilə güclü silah yoxdur, avtomat idi. Bir dənə, iki dənə də pulyomet var idi oruşuna. O vaxtı cəmaat çox özü-özü almış silahlar. Patronu özləri pulla alırlar o vaxtı. Tabi elə kömək yox idi, kimizə ait silah, fürsat elə verməyə yox idi. Silah, Qaradağlıların əllərindəki avtomatlar, pulyometlar, ov, tir tüfəngləri deyildi. Silah onların qəlbindəki mərdlik idi. Silah onları torpaqlarına bağlayan görünməyən, yadların heç vaxt anlaya bilməyəcəyi telləri idi. Orada müşkəvat, oradan karxord, oradan çartaz, oradan martur, eşən, yeykən, axkən, qarakən. Ortalıqda bir kəndə arvadların da qorxusu yox idi. Elə bir nə təri, Allah əlbət, dağdaşıymış kəndi, kənd bir abadlaşmışdı, kənd bir tikili tikirdi. Dəfələrlə, dəfələrlə atılmışlar ki, biz postdan qaçaq. Yəni post elə bir idi ki, bizim postlar kəndin dörd bir tərəfində idi. Kənddə mühasirə alınmış bir kənd idi, hər tərəfdən erməni kəndləri idi. Hər gün atırdılar. Elə onlar elə bilirdi ki, biz postdan çıxacaq. Amma biz səhər saat 4-də də, 5-də də onlar bir güllə atırsa, biz onlara cavabını verirdik. Yəni qabaqlarını alırdıq ki, onlar hiss edirdilər ki, biz qaçmayacaq. Onlar bilirdilər ki, Qaradağlar bir kənddən çıxmayacaq. Ona görə də onlar son 15 gündə onların bütün Martun İstepanakertdə, Xankəndi istiqamətində olan qüvvənin hamısı yönəlmişdi bizim kəndin üstünə. Deməli, bu 10 gün, 15 gün ərzində bu son vaxtlarını deyirəm, ha. Gündəlik dəqiqəsi olmuyor ki, məsələn, onların bizə hücuma keçməsin. Amma qarşısında mərdlik üçün almışıq, geri də oturdurmuşuq. Qadınlar, Qaradağlının son günləri onlarsız keçmədi. Doğma torpaqlarını, yuvalarını tək qoymadılar. Gəlin qızlarını ermənidən uzaq yerlərə göndərdikdən sonra özləri də kişilərin apardığı mübarizəyə qoşuldular. Olmazın zülümlərini, əziyyətlərin ən dəhşətlisini üzərlərinə götürdülər. Bir an belə dayanmadılar, yorulmadılar, usanmadılar. Həm də yoldaşlarına, oğullarına, səngərdə dayanan döyüşçülərə ürək-dirək oldular. Elə olurdu ki, Allah haqqı, 6 uşaq təndirin başında durmuşuq ki, erməni atar qadını da. 2 günlərlə o bizə çörək pişirir. Ki, bala, vəziyyət pisdir, sakitli olan kimi çörək pişirir ki, çörəkdən qıtlığınız olmasın. Hər kəs öz həyətində təndir də pişirirdi. Günüz pişirirdi, amma gecə işçilik yandıra bilmirdi. Bir balaca iş gələn kimi hatırlasın hər peynlə. Səngərdən gəlirdilər ki, üzləri, başları toz, torpaq. İçəridə çöl işıqların keçirirdik, sarayın işıqların keçirirdik, evdə bir işıq yandırırdıq, su qızdıranı taxıb, vannanı qoyub, əllərinin, ayaqlarının, kirin, hissin. Birdən ocaq, içəridə ocaq qalırdılar, postun içində işıltısı getməsin. Zulubda gəlirdilər, təmizlənirdilər, tez qayıdırdı, hər kişi bölgü var idi, hər kişi posta dururdu. Qaradağlıda son günə qədər qalan hər bir kəs bütün varlığı ilə düşmənlə mübarizə apardı. Böyüklər məktəb yaşında olan uşaqları səngərdən qovur, onlar isə sözə qulaq asmadılar. Bu uşaqlara hələ cavansız, yaşamalısız deyəndə cavab verirdilər ki, ermənilərin burnunu sındırmayınca heç kim onları səngərdən çıxara bilməyəcək. Həmən mənim dərs dediyim uşaqlar, demək mənim oğlumla bir yerdən bu 4-cü sınıfıca mən dərs demişdim, mütəhəssis müəlliməsiyəm. Onlar 6 uşaq altısa bir yerdə oxuyur, 16-sı da düşüb o bəylipağında özlərinin. Düşmən avtomatını sinərlərini sipər edirdik. Biri patron gətirirdi, biri nə bilim, filan şey qutarıb onu gətirir. Postlarda
birden olurdu, soyuqdu, qış ayıydı. Odun gətir başı qoyaq bura yansır, o elə şeylərə kömək verirdilər. O balaca uşaqlar. Körpə uşaqlar bizlə postla bərabər axıracan döyüşdülər. Axıracan. Qulaqlar doymuşdu da evcəkə erməni də atır. Yəni vururdular, şəhid. Yəni 91-ci ilə kimi şəhid vermişdi bizim kənddə. Qaradağlının ermənilər tərəfindən işğal olunacağını heç kim ağlına belə gətirmirdi. Artıq hər şey adiləşmişdi. Pəncərəni sındıran güllə, atılan mərminin səsi sakinləri daha narahat etmirdi. Qaradağlı sakinləri o qədər öz güclərinə əmin idilər ki, qadın və uşaqlarını təhlükəsiz yerlərə aparanda bir neçə günə geri dönəcəklərinə söz verirdilər. Geri gedirəm, gələcəm. Bir 10 günə, 15 günə ara sakitləşən kimi gəlif həmişə kimi öz evimizdə işimizdə olacaq, torpağımızda olacaq. Amma kəndin son günlərində vəziyyət sürətlə gərginləşməyə başladı. Ermənilər gördülər ki, avtomat, pulemyot, hətta toplarla Qaradağlı sakinlərini qorxutmaq, onları qaçmağa məcbur etmək mümkün deyil. Kəndin ətrafına əlavə qüvvələr və zirehli texnika cəlb edildi. Lakin bu da Qaradağlıları yerindən tərpədə bilmədi. Hər biri daşa, vətənin daşına dönmüşdü. Canlı qüvvəyə biz tutamırdıq. Texnika, əsas texnika onlar da gəldi. Veterinər gəldi, dağın başından qıratlar qurmuşdular ki, Allahın da olsun, evlərə nə tər vururca ev göydə fırılıyırdı. Döyüşlər gedirdi. And olsun bizi yaradan Allaha. Gecək, günüz, martın, Müşkəvat, Geşi, Çartaz, Axkənd, Kərxurt, yuxarı İspana Gerdən, İspancıq, neçə dört heşəm, cəmiyyət neçə yerdən tökürdülər. Neçə yerdən tökürdülər. Uşaqlar atılmayan kimi nə tərvər kişi eləmişdir. Cavanlar deyir ki, əni yatmırlar, ə? Uşaq qanıqlaşmışdır, uşağın hərəsinin əlində bir avtomat. Postlarda dururdular, döyüşürdülər, qorxuları yox idi. Heç bir qorxu hiss eləmirdilər. Mayumliklərdə oldu. Onlar öz güclərinə, ermənilər öz güclərinə alınır. Onlar da Rus ordusu olur, muzlu ordular olur, döyüşçülər olur orada. Onlar alıb bizim kəndə ermənilər, o yaşadığımız qonşu kətlərin ermənilərində o qeyrət namusu yox idi bizim kəndə alıb. Ermənilər Qaradağlıda böyük hərbi qüvvənin olduğunu zənn edərək hücuma başlamırdılar. Onlar elə bilirdilər ki, kənddə ordu qüvvələri var. Və düz də bilirdilər. Qaradağlı ətrafında qurulmuş postlarda həmişə döyüşçülər olurdu. Hər atılan atəşə layiqli cavab verilirdi. Kəndin müdafiəsi elə bir nizamlı şəkildə qurulmuşdu ki, bu düşməni çaşbaş salırdı. Kənd dönüb olmuşdu bir ordu. Cəmaatı öz üçün, özün qorumaq üçün. Bizi döyədə dedilər ki, elə bilirdik ki, sizdə ordu, böyük ordu var. Amma deyir ki, bu 100-110 nəfər elə döyüşürdülər ki, orada deyirdilər bizə. Həsirlikdə deyirdilər ki, elə döyüşürdünüz ki, deyirdilər ki, burada böyük ordu var. Qaradağlının son 3 günü, son 72 saatı. Düşmən kəndin ətrafında yaratdığı həlqəni yavaş-yavaş, Qaradağlılardan qorxa-qorxa sıxmağa başladı. Həlqə sıxıldıqca Qaradağlılar daha da möhkəmlənir, müqavimətləri daha da sərtləşirdi. Amma qüvvələr qeyri-bərabər idi və kənd son döyüşünə başladı. Tadım o dediyim Urusun diviziyası Alator Sadaltıda gəldi, kəndi mühasiriyə aldı, belə-belə badron bıraxdı. Ondan sonra evdəki, postdakı nə cəmat var idi, hamısını topaladıq, idarəyə dolduq. Belə böyük iki mərtəbə idarəmiz vardı. Cavanlar avışqanı tutan tutdu, avtomatın da bizdə, qapını tutdu, da imkan vermədi ki, bir erməni irəliyələ. Erməninin bir əcdahasını vurdular, o bizim ermənilərdən dəldi, xarici idi. Bay, bay, bay. Onun üstündə nə möcüzə çağırdılar ki, onu götürələr. 500-600 nəfərdən ibarət olan bir ordu ilə 3 gün bizim kəndə girə bilmədilər. Axırıncı vəziyyətdə silah qutardı. Getdikcə də qüvvə onlar da artdı. Yuxarıdan alazanlarla, yerdən, göydən, hər tərəfdən. Hər tərəfdən keçirir, artıq
İstər istəməz bizdə silah tükəndi. Toplar və zirehli texnikada Qaradağlıların mübarizə əzmini sındıra bilmədi. Düşmən kəndi yandırmaq istədi və buna da nail oldu. Amma atılan mərmilərdən evlər yerlə yeksan olarkən insanlar yerindən tərpənmədi. Fevralın 17-sində əlaçsız qalan düşmən 600 nəfərədək canlı qüvvəsini, zirehli texnikasını cəmi 118 nəfər Qaradağlının üzərinə yeritdi. Bu səfər deməli hər tərəfdən hücuma keçdilər. Sağdan da, soldan da, o dağlardan ermənilər töküldülər, gəldilər. Yaralı da döyüşürdü. Belə hər tərəfi biri doldururdu silahı, çapmırdı avtomat. Biri doldurub verirdi, birimiz döyüşürdü. Birimiz gedirdi, birimiz gəldi. Bax belə ürəklə də, ürəklə də, ancaq ürəklə döyüşürdük. Kəndi vermək istəmirdi. Mühasirədə qalan Qaradağlıların bir dəfə kənddən çıxmaq imkanı oldu. Ağsaqqallar yığışıb məsləhətləşdi ki, erməninin bu qədər qüvvəsinin qarşısında dayanmaq mümkün olmayacaq. Qərar belə oldu. Gecə kənddən çıxırıq. Etiraz edənlər çox oldu, amma hamı qərara tabi olmalıydı. Onda bir gecə cəhd elədik çıxaq. Getdik yolun yarısında. Ağsaqqallar deyir ki, nə, bu qeyrət. Qeyrətimiz yol vermir. Kəndimizi niyə qoyaq gedək? Bir də qayıtdıq kəndə. Yolun yarısını getmişdik. Çıxmışdıq dağın yarısına kimi. Sonra dedilər ki, naxsakaları yox, qayıtmalıq kəndə ermənini dəf eləməliyik. Eytiraz edən olmadı. Hamı qayıtdı. Sevinərək qayıtdı. Qarşıda onların nələrin gözləyə biləcəyini dərk edərək yenidən döyüşə atıldılar. Hamı bir nəfər kimi, bir ordu kimi. Axırıncı güllələrinə də avtomat qutarınca mı döyüşdülər? Dedi, ölü ölü qallıq qallıq. Döyüşdülər. Ah, ermənin meyidi elə bilirsən ki, bir heyvan kimi yer doluydu. Bizimkilər, onlar gələndə bizimkilər qırırdı. Bilirsən ki, bizimkilər gördü ki, oradan gəlir, o vırırdı, gözləyirdi. Elə bilirdin ki, yekə, gözdə qulaqlarında sırğa da vardı. Özdə o qədər yekə ermənilər idi, qıraqdan gəlməkdi hamısı. Kəndin mərkəzində yerləşən, sakinlərin idarə adlandırdığı binanın ətrafı 3 gün, 3 gecə, İki ordunun amansız döyüşdə qarşılaşdığı səhnəyə çevrilmişdi. Biri peşəkar terrorçulardan, hərbçilərdən və muzlulardan, digəri isə sadə kənd sakinlərindən ibarət idi. Demək gör bizimkilər nə qədər vuruşdusa, o risk eləyib o meydi apara bilmədilər, icazalarından sonra apardılar. Bax, biz o cür vuruşduq. Vuruşmağın heç ardı ayasız çəkilmədi. Qaradağlılar yerləşdiyi binanı alınmaz qalaya döndərmişdi. Bir an belə gözlərini qırpmadılar. Erməniyə aman vermədilər. Düşmən isə yaxınlaşa bilmir, zəbt etdikləri evlərdə gizlənirdi. İdarənin içərisində mövqe tutan sakinlərin arasında şəhidlər və yaralılar var idi. Amma ölüm də onları sındıra bilmədi. Döyüş davam edirdi. Haradasa 8 saat dayanmadan 15-20 metrlikdən atışma getdi. İdarəli ilə kəndin arasında 15-20 metr, 50 metr məsafəsinə. Orada yəni hamısı, Allah kömək olsun, ölənə şəhid olsun. Hamısı ağsaqqallarla bərabər qadınlar mağazini doldurmağa kömək edirdilər. Burada qaçıb gözlənmək yeri yoxdur. Hamı bir nəfər kimi. Məsələn, mən durub bu pəncərənin ağzından atıram, gördüm patron tükənir. O birisinə, o cavan uşaqlara deyirdim ki, nə, oradan filan kəsdən patronu alın, turluyum matərə. Ta aralıqda ki, elə gəzmək mümkün deyildi, gərək tifardı bir gizlənə gedəsən ki, pəncərədən vurmasınlar sən. Bax, o fasonda döyüşür. O idaranın içində döyüşməyən adam az idi, demək olar ki. Az idi, az qalardı ki, bizdən ücə yer yox idi, başa üstəyən. İki nəfər durmuşuq pəncərə, o qıranda mən durmuşam, bu qıranda bu birisi durub. Üçüncü bir adam durmağa orada yer yoxdur, mümkün də. Ona görə ki, aşağıda birinci mərtəbədə elə bir pləkanın altı var idi, qıraqda otaq var idi, orada durmuşdur ki, qapıdan içəri girməsin. Amma ikinci mərtəbədə, yəni bir otaqda üç nəfərdən artıb durmaq ucə ölümüydü. Hər kəs özü üçün bir güllə saxlamışdı. Sursat bitəndən sonra təslim olmaqdan başqa yol qalanırdı. Amma yenə də idarədən çıxmayanlar,
təslim olmaq istəməyənlər var idi. Sonuncu güllə onların yeganə xilası idi. Bu yerlə bir içərdə qalan yoxdur, biri 20 nəfər, 15 nəfər çıxmaq istəmirlər. Ona deyir ki, məni var, bu deyir, məni var. Sən can deyək, hər kəs özün retk adam deyir, özün quran. Sahilə elə deyək ki, məni güllələ, sən də güllələmirsən, deyirsən ki, bəlkə salamat getdi, bəlkə belə oldu. Sonra ermənilər Qaradağlılardan qisas aldı. Onların mübariz olduqlarına görə, vətənini, torpağını, kəndini dəlicəsinə sevdiklərinə görə. Sonra soyqırım oldu. Günahsız, dinc insanlar qətlə yetirildi. Günahları yalnız o idi ki, onlar öz doğma kəndlərini tərk etmək istəmədilər. Onlar düşmənə boyun eğmədilər. Qüvvəsi nə qədər böyük olursa olsun, onun qarşısında diz çökmədilər. Amma soyqırımı da Qaradağlıları sındıra bilmədi. Mübarizə bu gün də davam edir. Hələ dayanmayıb və dayanmayacaq. Qaradağlıya qaydana qədər. Özümün 70 yaşım var. Bu saat dəyələr, qoşulub gedərəm kəndimin, meşəmin, bulağımın, hər çığırın, hər nöqtəsin, hər yerin bilirəm, bu saatda gedərəm, o torpaqdan örtüb. Hamını qurban verərəm, öz canımı qurban verərəm. Düşərəm, çığıra dəyərəm, dalımcan gəlin, bax, buradan gedək, buradan gedək. Nə danışa, torpaq ələ düşər, torpaqdan pay olar. Torpaq müqəddəsdir. Atadan, adan, ananadan əziz torpaqdır. O torpağa dili ilə yalaya-yalaya gedərəm bu saat. Ancaq bu saat bizim Qarabağın bütün cəmatı, əli silah tutan, yaşlısına tutur, cavana gələr, komanda gözləyəcək. Nə vaxtı komanda verirsin, tək ki biz o döyüşə hazırıq. Sizlərlə o torpaqlarımızı azad etməyə biz canla başla hazırıq. Niyyətimi! Körpəsindən tutmuş qocasına qədər bütün Azərbaycan xalqı kimi Qaradağlılar da vətənə aparan mübarizə yolundadır. Heç kim bu yoldan dönməyib və dönməyəcək. Ona görə ki, bu xalqın rəhbəri var. Ona görə ki, bu xalqı müqəddəs mübarizədən qalib çıxaracaq Ali Baş Komandan var. Bir daha demək istəyirəm, tarixi amillər, beynəlxalq hüquq normaları, siyasi amillər və iqtisadi hərbi gücümüz Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həll edilməsində, ədalətli həll edilməsində öz sözünü deyəcək və Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcəkdir. Dağlı Qarabağda, digər işğal edilmiş torpaqlarda, Xankəndidə, Şuşada Azərbaycan bayrağı dalğalanacaqdır. Erməni terror briqadaları öz himayədarlarının köməyi ilə Xocavənd rayonunun Qaradağlı kəndini işğal etdikdən sonra ermənilər kəndin adını dəyişərək Ay Dərəsi adlandırdılar. Bu, düşmənin Qaradağlıların mübarizəsinə verdiyi qiyməti idi.